Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördüyü hər birinizi. Əziz qardaşlar, 5-ci qarına bax bir baş balalı nə satılır? Balası da irşəkdir. Təzə doğub. Südü də səhər axşam yaxşı yedizdirsə 8 litr verər. Amma hal-hazırda 6 litr verir. Mal sahibi deyir 6 litr verir. Gəlin sağıb götürə bilər. Sağıb götürə. Əmcələrin uşaqdan. Yumuşaq. Yüksün uşaqdan əmcələri var. Buyurun baxın. Qiymət də münasib. 1800 manata deyilir. Razılaşma yeri olar. Yüngülvari razılaşma yeri olar. Təcili satılır. Kim almaq istəsə əlaqə saxlaya bilər. Ünvan Beyləqan rayonunun yeni mülk qəsəbəsi. Super maldır. 5-ci qarnadır. Yanında bir dənə erkək balası. Buyurun baxın. Yəni, real alıcılar əlaqə saxlaya bilər. Bugün də 12-si. Mart 2024-cü il. Hər nəsa bir 15 gündür doğulur. 15 gündür doğulur, mi? Erkək balaq, bax. Onda bir dənə erkək balaq. Başın alası bu gün. Alabaşdı da bu.